Həqiqi hərbi xidmətə başlayan gənclərimiz əlahiddə ümumqoşun orduda təşkil edilmiş ixtisas hazırlıq kurslarına cəlb edilərək, hərbi anda vətənə və xalqa sadiq peşəkar əsgərlər kimi yetişdirilir. Kurslar zamanı siniflərdə nəzəri cəhətdən, təlim-tədris mərkəzindəki trenajorlarda isə virtual olaraq mənimsənilən vərdişlər, poligonlarda keçirilən praktiki məşğələlərdə və təlimatçı çalışmalarında daha da təkmilləşdirilir. İxtisas hazırlıq kurslarının uğurla başa çatması münasibətilə əlahiddə ümumqoşun orduda növbəti tədbir keçirilib. Tədbirdə ixtisas hazırlıq kursunu başa vurmuş əsgərlər fiziki hazırlıq üzrə silahsız və silahlı çalışmalar kompleksini, müxtəlif atıcı silahların gözü bağlı vəziyyətdə natamam sökülüb yığılmasını, minətən qurğularının döyüşə və səfər vəziyyətinə gətirilməsini, minə sahəsinin qurulmasını və keçidlərin açılmasını, rabitə vasitələrlə fəaliyyət göstərilməsini praktiki yerinə yetiriblər. Ən yaxşı tabur, bölük və tağım adına layiq görülən bölmələrə keçici bayraqlar təqdim edilib və nümunəvi xidməti ilə fərqlənən hərbi qulluqçular mükafatlandırılıblar. Bölmələrin tribünü önündən təntənəli keçidindən sonra əsgər marşı ifa edilib. Beləliklə də iyul ayı ərzində həqiqi hərbi xidmətə çağırılmış və ixtisas hazırlıq kurslarını uğurla bitirmiş əsgərlər növbəti xidmət yerlərinə yola salınıblar.